Van, herkese salamlar. Bugün biz her zaman kimi 5. sınıf dərsliyimizdən yeni dərslər keçməyə davam edirik. İndi isə gəlin bugünkü mövzumuza keçək. Gördüyünüz kimi bugünkü mövzumuz Unit 9 Variant C. Bölmə 9'un C variantındayıq, yəni ki 3-cü variantındayıq. Mövzumuzda gördüyünüz kimi görürsünüz. Bu dəfə keçəcəyimiz qayda isə qaydasız sifətlərdir. Onu daha sonra keçəcək. İndi isə gəlin tapşırıqlarımıza keçək. Birinci tapşırıqda nədir görək? Look at the picture and answer the questions. Şəkilə baxın və suallara cavab verin. Gəlin görək, deməli, birinci sualda nə deyir? Where are Jack and Yahya? Jack və Yahya haradadır? Gəlin bu suallara cavab verək. Gördüyünüz kimi mən burada sizin üçün çalışma birinci cavablarını qeyd etmişəm. Gəlin birinci sualımızın cavabını oxuyaq. Jack and Yahya are in the park. Jack və Yahya parkdadır. İndi gəlin ikinci sualımıza baxaq. Görək ikinci sual nədir? What are they doing? Onlar nə edir? They are riding a bike. Onlar velosiped sürür. İndi isə gəlin sonuncu sualımıza baxaq. What is the weather like there? Orada hava necədir? The weather is sunny. Hava günəşlidir. Aha, birinci tapşırığı da belə yazdıq. İndi isə gəlin keçək ikinci tapşırığa. Görək ikinci tapşırıqda nə deyir? Deməli, listen to the conversation between Jack and Yahya and answer the question. Choose A, B or C. Deyir ki, Jack və Yahya arasında gedən söhbəti dinləyin və suala cavab verin. A, B və ya C variantını seçin. Gəlin, öncəliklə söhbətimizi dinləyək. Track 61. The weather is very nice today. Yes, it is better today because it isn't raining. We can ride our bikes. I like this park. It's bigger and nicer than the park near our school. Yes, you're right. There are more bicycle lanes here. Is your bike new? Yes, it is. My new bike is better than my old bike. Yes, it's also bigger than the old one. It's my uncle's present for my birthday. I don't think my bike is worse than your bike. Let's ride our bikes and see which one is faster. Gördüyünüz kimi söhbətimizi də dinlədik. İndi isə gəlin bu dinlədiyimiz söhbəti özümüz oxuyaq və tərcümə edək. Jack, the weather is very nice today. Bugün hava çox gözəldir. Yahya, yes, it's better today because it isn't raining. Bəli, bugün daha yaxşıdır. Çünki yağış yağmır. We can ride our bikes. Biz öz velosipedlərimizi sürə bilirik. Jack, I like this park. Mən bu parkı xoşlayıram. It's bigger and nicer than the park near our school. O bizim məktəbimizin yaxınlığındakı parkdan daha böyük və daha gözəldir. Yahya, yes, you are right. Bəli, sən haqlısan. There are more bicycle lanes here. Orada daha çox deməli. Orada daha çox velosiped zolaqları var. Jack, is your bike new? Sənin velosipedin yenidir? Yahya, yes it is.
Yahya. Yes, it is better. My new bike is better than my old bike. Mənim yeni velosipedim köhnə velosipedimdən daha yaxşıdır. Jack. Yes, it is also bigger than the old one. Bəli, o həmçinin köhnəsindən daha böyükdür. Yahya. It's my uncle's present for my birthday. Bu mənim əmimin mənə doğum günü hədiyəsidir. Jack, I don't think my bike is worse than your bike. Mən düşünmürəm ki, mənim velosipedim səninkindən pisdir. Let's ride our bikes and see and deməli harda qalmışdıq? Aha. And see which one is faster. Gəl velosipedlərimizi sürək və görək hansı daha sürətlidir. Aha, gördüyünüz kimi uşaqlar, dinləməmizi də beləliklə oxuduq, tərcümə elədik qəşəngcə. İndi isə gəlin oradakı verilən suala keçək. Deməli, burada görək birinciliklə bizə deməli, nə sual verilmişdi ki, biz də o sualı, demək, cavablandıraq da verilmiş bizə sualı. Gəl sualımızı oxuyaq öncəliklə. Aha, what are they mainly talking about? Onların danışıqları əsas nə haqqındadır? A. A bike, velosiped. B. The school, onların məktəbi. C. The weather, hava. Ay, uşaqlar, onlar əsasən a bike, velosiped haqqında danışırlardı. Ona görə biz götürməliyik A variantı, yəni ki, a bike, velosipedi götürmək. İndi isə gəlin keçə üçüncü tapşırığa. Deməli, tapşırıq nədir? Listen again, are the sentences true? Deməli, söhbəti yenidən dinləyin. Mən artıq söhbəti yenidən dinləməyəcəm. Siz istəsəniz, əgər daha yaxşı deməli, əgər daha yaxşı dinləmədinizsə, istəyirsinizsə yenə dinləmək, bu suallara cavab vermək üçün dinləyə bilərsiniz. Mənim isə artıq hər şey yadımda qaldı. Deməli, buradakı yazılanlar yanlışdır, yoxsa doğrudur, onlara qərar verəcəyik. Gəlin, indi baxaq, görək birincisində, deməli, üçüncü tapşırığımızın birinci cümləsində, aha, nə yazılıb? The weather is not rainy today. Bugün hava yağışlı deyil. Uşaqlar, burada da onsuz deyilirdi ki, bugün hava yağışlı deyil. Bəli, uşaqlar, bu doğrudur. Birinciyə yazaq. True, doğru. Aha, sonra keçək ikincimizə. Görək ikincidə nə deyir? Aha. Jack likes the park near the school. Jack məktəbin yaxındakı parkı xoşlayır. Uşaqlar, bu yanlışdır. Niyə görə? Çünki Jack buradakı parkı o birisi parkla müqayisə edəndə deyirdi ki, o daha yaxşıdır da, yəni. Ona görə də buna false yazırıq. Yəni ki, yanlış. Aha. Keçək sonra üçüncü. Gəl baxaq. Yahya is reading his uncle's bike. Yahya əmisinin velosipedini sürür. Xeyr, uşaqlar, bu yanlışdır. Yahya öz velosipedini sürürdü. Sadəcə Yahyanın velosipedini əmisi almışdı. Buna onun üçün də yazacağıq. False, yəni yanlış. Aha, indi isə gəlin keçək növbəti tapşırığımıza, həmçinin qaydamıza. Yəni ki, uşaqlar, 4-1 tapşırıq sayılmır. 4 elə bilin ki, bir qaydadır. 4-də yazmağa, yəni ki, heç nə yoxdur. Sadəcə siz burada müəllimələrinizin başa saldığını dinləyəcəksiniz. Gəl, müəllimələrinizin başa saldığını mən də sizə burada başa salam. Yəni ki, 4-də yazmağa falan heç nə yoxdur. 4-1 tapşırıq sayılmır. Sadəcə 4, deməli, bir qaydadır uşaqlar. Aha. Gəlin, öncəliklə qaydamızı oxuyaq. Deməli, uşaqlar,
Deme. Aha, 4'te de elbette ki bir tapşırıq var. Mən öncəliklə səhv dedim. Yəni 4 ən çox qaydaya aiddir. Lakin 4'te de elbette ki bir tapşırıq var. Deməli 1 2 3 A B və C variantları ilə birləşdirəcəyik. 4'te de yəni ki bir tapşırıq var. Yəni öncəliklə qaydamızı öyrənin uşaqlar. Deməli qaydamız nədir uşaqlar? Qaydamız qaydasız sifətlərdir. Biraz qərib oldu. Aha. Demək, many much çoxlu deməkdir. Bilirik. Many much sifətin müqayisə dərəcəsində müqayisə ediləndə more olur. Daha olur. Daha çox olur. More daha çox deməkdir. Sonra bad. Bad pis deməkdir. Worse daha pis. Bad-i cümlədə müqayisə edəndə worse ilə müqayisə. Yəni bad demirik də da müqayisə edəndə cümlədə worse deyirik. Aha, sonra good, good yaxşı deməkdir. Good good-u da cümlədə müqayisə edəndə better deyirik. Better daha yaxşı deməkdir. Worse də daha pis deməkdir. More da deməli daha çox deməkdir. Yəqin ki, mən sizə burada fikrimi çatdıra bildim. Aha, sonra gəlin buradakı şeyləri birləşdirək. Deməli, birincidə bad-dir. Bad öyrəndik ki, pis deməkdir. Worse daha pis deməkdir. Olacaq B variantı. Sonra ikinci sözümüz good yaxşı deməkdir. Better daha yaxşı deməkdir. C variantı. Sonra isə gəlin o birisi sözümüzə baxaq uşaqlar. O birisi sözümüz isə deməli many much-dır. Many much çoxlu deməkdir. Yəni ki, bilirsiniz hamınız. Many much-ı da birləşdiririk more-la. Aha. İndi isə gəlin 4-dəki cümlələrdə tərcümlük. 4-dəki cümlələrdə yəni ki, deməli 4-dəki cümlələrdə yəni ki, dinlədiyimiz mətndəki cümlələrdir. Lanes hair. Orada daha çox velosiped zolağı var. Sonra ikinci cümlə my new bike is better than my old bike. Mənim yeni velosipedim köhnə velosipedimdən daha yaxşıdır. I don't think my bike is worse than your bike. Mən düşünmürəm ki, mənim velosipedim səninkindən daha pisdir. Aha, gördünüz kimi uşaqlar, cümlələrimizi də qəşəngcəsinə oxuduq. İndi isə gəlin növbəti tapşırıqlarımıza keçək. Gəlin görək, 5-ci tapşırıqda nə deyir? Look at the pictures and make up sentences with more, better and worse. Demək, qaydamızla əlaqət tapşırıqdır, 5-ci tapşırıq. 5-ci tapşırıqda deyir ki, deməli, elə qaydasız sözləri, deməli, qaydasız sifətləri more, better və worse-lə verse-dən istifadə edərək düzəldin və cümlələr qurmalıq uşaqlar biz burada. Gördüyünüz kimi mən sizin üçün burada qeyd eləmişəm həmçinin tapşırıqların cavabını və həmçinin burada sizin üçün example-la verilib I have more pencils than me. Than him. Aha, indi gəlin birinci cümlədəki sözləri biz özümüz quraq. Görək birinci cümlədə nə deyir? Nick has many books and ref. Birinci cümlədəki sözlərimiz bunlardır uşaqlar. Lakin burdakı deməli many olacaq more. Yəni ki belə olur da many olur more. Deməli burdakı many uşaqlar more olacaq və biz bunları belə cümlədə işlədəcəyik. İndi gəlin cümlədə işlədək. Nick has more books than Andrew. Nick'in Andrew'dən daha çox kitabı var. Sonra gəlin ikinci cümləmizdəki sözlərə baxaq. The weather in Bakı is bad. The weather in Quba. Bu sözlərdə uşaqlar biz burada bad-i, pis-i eləyəcək worse. Aha, gəlin cümləmizi quraq uşaqlar. The weather in Bakı is worse than the weather in Quba. Bakıdakı hava Qubadakı havadan daha pisdir. Aha,
İkinci cümlədəki sözlərdən də bir cümlə qurduq. İndi üçüncü cümlə quracağımız cümlədəki sözlərə baxaq. I drink much water. Water, my friend. Aha, much burada olacaq more uşaqlar və cümləmiz belə olacaq. I drink more water. I drink more water than my friend. Mənim dostumdan daha çox su, mən dostumdan daha çox su içirəm. Aha, dördüncü cümlədəki sözlərimizi oxuyaq uşaqlar. A new car is good and old car. Dördüncü cümləmiz isə uşaqlar belə olacaq. A new car is better than an old car. Good keçəcək better-yə. Yəni ki, a new car is better than an old car. Yeni maşın köhnə maşından daha yaxşıdır. Sonra 5-ci cümləmizdəki sözlərə baxaq. A holiday at the seaside is good. A holiday in the mountain. Bu cümlədə isə uşaqlar good keçəcək yenə better və belə olacaq cümləmiz. A holiday at the seaside is better than a holiday in the mountain. Dəniz kənarında olan bir tətil dağda olan bir tətildən daha yaxşıdır. İndi isə gəlin keçək. Deməli, 6-cı çalışmamızda görək bizə nə deyir. Aha, 6-cı çalışmamızda demək deyir. Look at the pictures of the parks. Compare them. Demək, şəkilə baxacaq və uşaqlar bu iki parkı müqayisə edəcək. Gəlin, bu iki parkı müqayisə edək. Gördüyünüz kimi, mən burada sizin üçün 4-cü bağışlayın, 6-cı tapşırığın cavablarını qeyd etmişəm. The park in the, birinci cümlə oxuyaq. The park in the first picture is more modern than the park in the second picture. Birinci şəkildəki park, ikinci şəkildəki parkdan daha müasirdir. Sonra ikinci cümləmizə baxaq. The park in the second picture is more crowded than the park in the first picture. İkinci şəkildəki park, birinci şəkildəki parkdan daha doludur. Yəni doludur, insanlarla doludur da. Aha, sonra üçüncü cümləmizə baxaq. The road in the first park is more comfortable than the road in the second park. Birinci parkdakı yol, ikinci parkdakı yoldan daha rahatdır. Sonra dördüncü cümləmizə baxaq. There are more trees in the first park than in the second park. İkinci parkdakı ağaclar birinci parkdakından daha çoxdur. Aha, gördüyünüz kimi 6-cı tapşırığı da belə yazdıq. İndi isə gəlin keçək 7-ci tapşırığımıza. Görək 7-ci tapşırıqda bizə nə deyir? Aha, deməli. Look at the picture of the classroom on page. Deməli, look at the picture of the classroom on page 70, compare it with your classroom. Deməli, burada bizə deyir ki, uşaqlar, səhifə 17-dəki sinflə öz sinfinizi müqayisə edin. Gəlin, səhifə 17-yə və o sinflə, yəni mən öz sinfimi o sinflə müqayisə edəcəm. İstəsən, siz də o sinflə öz sinfinizi müqayisə edə bilərsiniz, əlbəttə ki. Gördüyünüz kimi bizdə 7-ci tapşırıqda deyildiyi kimi 17-ci səhifəyə qayıtdıq. Buradakı sinif otağına baxdım. İndi isə mən gördüyünüz kimi sizin üçün 7-ci tapşırığın cavablarını yazmışam. Gəlin, oxuyaq. The classroom in this picture
ismar modern din or classroom. Bu şekildeki sinif otağı bizim sinif otağımızdan daha müasirdir. It's also lighter than our classroom. O həmçinin bizim sinif otağımızdan daha işıqlıdır. There are more books in the bookcase than in the bookcase in our classroom. Burada kitap şkafındaki kitaplar bizim sinif otağımızdaki kitap şkafındaki kitaplardan daha çoxdur. Our classroom is bigger than this classroom. Bizim sinif otağımız bu sinif otağından daha büyüktür. Aha, siz istəsəniz əlbəttə ki əlavələr deməli əlavələr edə bilərsiniz. Lakin mən bu qədər yazdım. Əlbəttə ki, siz də öz sinif otağınızı bu sinif otağına müqayisə edə bilərsiniz. Mən də bu qədər yazdım. Aha, indi isə gəlin keçək növbəti tapşırığımıza emistik dedektora. Keçdik emistik dedektora. Aha, deməli, emistik dedektor səhvləri tapırıq hər zaman kimi. Baxaq birinci cümləmizə. Demə, birinci cümləmizdən nə deyir? Aha, bir qoyduq. My bike is small than his bike. Aha, uşaqlar, burada. Deməli, əgər than varsa, iyə qəbul etməlidir small. Və burada, deməli, small yanlışdır. Mən də burada sizin üçün qeyd edirəm. Aha, small yanlışdır. Small yox. Smaller olmalıdır. Aha, yazdıq. İndi isə gəlin baxaq ikinci cümləmizə. Aha, ikincidə nə deyir? İkincidə deməli, there are many trees in this park. In the old park. Aha, burada isə uşaqlar biz nə səhvdir? Burada uşaqlar many olmamalıdır, onu more olmalıdır. Yəni ki, many-nin üstündən xətt çəkirik. Gəlin, burada sizin üçün aydın olsun deyə edirəm. Many-nin üstündən xətt çəkirik, more doğrudur deyə yazırıq more. Üçüncü cümləmizə baxırıq uşaqlar. Üçüncüdə nə deyir? The weather is better today. Better deyə bir olmaz ümumiyyətlə söz ingilisində uşaqlar. Better yox, burada worse olmalıdır. Gəlin burada qeyd edək ki, better olmaz. Aha, yazdıq. Worse olmalıdır. Qeyd etdik. İndi isə növbəti cümləmizə baxaq. I have more friends than Yahya. Aha, deməli. Burada isə uşaqlar. Burada heç, yəni ki. Burada isə uşaqlar. Deməli, müqayisə dərəcə görə bir səhv yoxdur. Burada sadəcə is səhvi var. Yəni ki, çoxluq bildirən səhvlər var, cəm bildirən. Yəni ki, more çoxlu deməkdir. İngilisdə biz bilirik ki, əgər çoxlu sözü varsa, Azərbaycanda deyir ki, İngilisdə. İngilisdə tutaq ki, deyir ki, daha doğrusu Azərbaycan deyir ki, çoxlu kitablar olmaz, çoxlu kitab olar. Lakin İngilisində elə çoxlu kitablar yazılır. Yəni İngilisində elə bir qayda yoxdur. Deməli, bunun üçün də burada more friend olmaz. Yəni ki, more friends olmalıdır. Burada sadəcə səhv var uşaqlar. Gəlin burada mən sizin üçün qeyd edeyim. Deməli, burada. Aha, deməli burada more, deməli burada friend. Aha. Friend səhvdir. Friend yazaq. Friend səhvdir. Friends düzdür. Aha, bugünlük tapşırıqlarımız da bu qədər uşaqlar. Goodbye. Sağ olun. Gələn dərslərimizə qədər.